Hər vaxtınız xeyir olsun yoldaşlar. Hal-hazırda may imtahanına düşmüş sualların izahı ilə tanış olacaqsınız. İyulun 5-i və 16-sı təşkil ediləcək imtahana gedən tələbələr üçün fikrimcə ən aktual, ən vacib, ən lazım olan iki qəbul may və iyun qəbullarıdır. Hal-hazırda may qəbulunu eşidəcəksiniz. Daha sonraki videolarda isə iyun qəbulunu işləyəcəksiniz. 71-ci sual qrafiklər bölməsinə aiddir. Alfa bucağını sizdən istəyir. Fikir verin, bilirsiniz ki, dairəvi diaqram 360 dərəcədir. Onda biz 360 dərəcənin 10%-ni tapsaq, el bucağını tapmış oluruq. Vururuq 10-a, bölürük 100-ə. Bu da eləyir 36 dərəcə. Yoldaşlar, əgər L 36 dərəcədirsə, onda mən 5-i vururam 36-ya, eləyir 180, düzdür? Bölürəm 2-yə, eləyir 90. Deməli, bu hissə 90 dərəcədir. Çünki yazıb 5L bölünsün 2. 5-i vuranda 36-ya, eləyir 180, 2-yə böləndə 90. İndi n-nı tapmalıyıq. N 5-də 1-dir. Siz 360-ın 5-də 1-ni tapmalısınız. Vurursunuz 5-də 1-ə. Qısacası 360-ı 5-ə bölürsünüz, 1-ə də vurursunuz. O da eləyir 72 dərəcə. 72 dərəcədirsə n. Bu da onun yarısıdır. Deməli, 72-ni də bölürsünüz 2-yə, eləyir 36 dərəcə. Sonra m-i tapırıq, m. M 30 dərəcədir. Bilirsiniz ki, 360-ın 30%'dir, üzr istəyirəm. 30%'ni tapmaq üçün 30'a vurub 100'ə bölmək lazımdır. Bu da eləyir 108 dərəcə. Amma burada da onun yarısıdır, m-in yarısı. 108'in də yarısı eləyir 54 dərəcə. Və k-nı tapmalıyıq. K da 60'da 11'dir. K 60'da 11'dirsə 360'ın 60'da 11'ini tapırıq. Bu da eləyir 66 dərəcə. Burada 66 dərəcə qoysaq k-nın yerinə 3 vur 66 böl 2, 66-nı 2-yə böləndə 33, 3-ə də vuranda 99 dərəcə. Yoldaşlar, məlum məsələdir ki, hal-hazırda ekranda gördüyümüz bucaqları toplamalıyıq və onları 360-dan çıxmalıyıq. Deməli, 54 dərəcə, 36 dərəcə, 90 dərəcə və 99 dərəcəni toplayanda ümumi eləyir 213 dərəcə. 360'dan da bizdə başqa nə qaldı? Məncə heç nə. 360'dan da 213'ü çıxırıq. Alfa bucağını tapırıq. Bircə dəqiqə. Burada gözdən qaçırdığım nə var? M 108'dir. 54 dərəcə eləyir yarısı. K 66'dır. Çünki 360'ı 60'a böldüm. Vurdum 11'ə 66. O da 99 eləyir. L 36'dır. Vurdum 5'ə. 180, 2'ye böldüm. 90 dərəcə eləyir. N də 5'də 1'dir. 360'ın da 5'də 1'i 72 dərəcə eləyir. Onun da yarısı 36. Deməli 54, 36, 90 və 99'u toplayanda üzr istəyirəm 213 yazmışam. 279 dərəcə eləyir. Üzürlü sayın. 279 dərəcə. Və bunlar da bir-birindən çıxanda təbii ki, eləyir 81 dərəcə. Deməli, alfa bucağı 81 dərəcədir. Cavab B variantı. Keçirəm növbəti suala. Növbəti sual qeyri-aşkar operatorlar bölməsini əhatə edən bir sualdır. Baxın, soldakının rəqəmləri cəmi 6, sağdakının rəqəmləri cəmi isə 12 eləyir. 12-dən çıxıram 6-nı, eləyir 6. Fikir verin, bunun rəqəmləri cəmi 15, elə bunun da rəqəmləri cəmi 15. Fərqi 0 eləyir. Bunun rəqəmləri cəmi 15, bunun da rəqəmləri cəmi 15. Yenə də fərq 0 eləyir. Cavab Y variantı. 73-cü sual kifayət qədər rezonans doğurmuş bir sual idi. Hətta bəzi tələbələr sualın səhv olduğunu düşünürdülər. Çünki onlar 155'i 2'ye vurub 310 almışdılar. 243'ü də 2'ye vurub 486 almışdılar. 321'i də
2'ye vuraraq 642 almalıydılar. Və cavabda var idi. Amma tələbələr baxmamışdılar ki, sonuncuda bu alınmır. 648-i 2'ye vuranda 1296 eləyir. Amma sağda doğru yazılmıyor. Bəs sualın həlli nə idi? Təəssüf ki, sualın həlli elə də qəşəng həll deyil. 1, 1 və 5'i toplayırlar 7. 3, 5 və 0'ı toplayırlar 8. Sağdakılar soldakılardan bir vahid artır. Baxın 2, 8 və 3'ün cəmi 13. 4, 4 və 6'nın cəmi 14. Yenə bir vahid fərq var. Burada da bunların cəmi eləyir 8. Bunların da cəmi 9 eləməlidir ki, bir vahidlik fərq olsun və burada gərək 1 yazılsın. Cavab Y variantı. Tələbələrimiz və digər tələbələr kifayət qədər bu sualda çətinlik çəkmişdir. Növbəti sual analogiyalar bölməsinə aiddir. Musson külək adıdır, şampinyon isə göbələk adıdır. 75-ci sualda cədvəllər bölməsini əhatə edir və gözümüzün çox da öyrəşmədiyi bir formatda sual salınır. Biz adətən ya sətir boyunca, ya sütun boyunca baxırıq, amma mənim vəsaitlərimi işlədikcə siz görürsünüz ki, müxtəlif yanaşmalar, hətta diagonal, alt-alta yarım yanaşmalar da mövcuddur. Baxın, 7-ni vururlar 3'ə, 21, 8'i vururlar 2'ye, 16. 2'ni vururlar 6'ya, 12, 3'ü vururlar 6'ya, 18. Qısacası cavab D variantıdır. Keçirik növbəti suala. Hissələrin birləşərək fiqur əmələ gətirməsi mövzusuna aiddir növbəti sualımız. Məncə rahat sualdır. Bu fiqurları xəyalən birləşdirib hansısa variantı almalıyım. Cavab A variantıdır. Fikir verin. Sol tərəfdə trapesiyanı, sağda üçbucağı, yuxarıda isə 2 dənə üçbucağı birləşdirib belə bir forma almaq mümkündür. Cavab A variantıdır. Növbəti sualımız isə buna el arasında karandaş sualı kimi qələmə verirlər. Çox maraqlı və primitiv sualdır. Biraz vaxtınız gedə bilər. 2 verin. 4 nədir? 2'nin üstü 2. Deməli, bu fiqurun qiyməti 2'dir və ikinci sırada dayandığı üçün 2'nin üstü 2. Baxın, 27 də 3'ün üstü 3 deyil. Deməli, bu fiqurun qiyməti 3'dür və 3-cü mövqedə dayandığı üçün olacaq 3'ün üstü 3, 27. Bu da eynən, baxın, 4'ün üstü 4. 256. Bu da 5'in üstü 5. 3125. Yine aşağıdaki nümunədə də sizə bir misal verib ki, yuxarıdakının doğruluğunu təsdiq edəsiniz. Mən həmin nümunəni yoxlamıram, vaxt getməsin. Amma standartdır, yəni yuxarıdakı qaydalara uyğun. Baxın, bu fiqurun qiyməti nə idi? İçində üstəgəl işarəsi olan 2 idi. Və bu fiqurda 5-ci mövqedədir. Deməli, bu hissə olacaq 2'nin üstü 5. Yəni 32. Sonra bölmə işarəsi var. Böl. Bu da 2'nin üstü 2. Olacaq 4. Sonra çıx. Bu fiqur nə idi? Gedək baxaq. O fiqurun qiyməti 5 idi. 5'in üstü 4. 5'in üstü 4. Bölünsün. Bu da 5'in üstü 3'tür. 5'in üstü 3. Yoldaşlar, 32'ni 4'e böldüm 8. Çıxılsın. 5 üstü 4'ü də 5 üstü 3'e böləndə edir 5. 8'dən də 5 çıxanda cavab edir 3. Düzdür? Biz indi elə variant tapmalıyıq ki, onun cavabı 3'e bərabər olsun. Mən sizə birbaşa doğru cavabı göstərirəm. Baxın, digərlərində vaxtınız getməsin, amma hamısı səhvdir də təbii ki. Bunun qiyməti nə idi? Gedək baxaq. 3 idi. Baxın, 3'ün üstü 3. Təbii ki, 27 eləyir. Bölünsün. 3'ün üstü 2. Yəni 9. 27'ni də 9'a böləndə 3 eləyir. Mənə də 3 lazım idi. Deməli, B variantı mənim doğru cavabımdır. Siz 2025'in və 24'ün qəbullarına baxsanız, bu sualın dəfələrlə düşdüyünü görə bilərsiniz. Fikrimcə, hələ ki, çox samballı, çox ağır sual yoxdur. Bir dənə bu, 73-cü sual narahat edici sual idi. Keçirik növbəti suallara. 78 kifayət qədər çətin sualdır məncə. Baxın, burada fiqurun altında 2 yazır. Fiqurda bir neçə yerdə sınıb. Görək sındığı hissələrin saydığı yoxsa sınmadığı. Ki verin, bax, bir fiqurun üstündə sınıb. Hə? Burada da sınıb.
Burada da sınıf. Burada da sınıf. Neçə fiqurun üstündə sınıb? 4 dəfə sınıb. Bəs neçə fiqurun üstündə sınmayıb? Fikir verin bax. Bu ramkanın üstündə sınmayıb. Bu bir. Bir də bax bu ramkanın üstündə sınmayıb. Bu da iki. Neçə ramkanın üstündə sınmayıbsa onların sayını qeyd ediblər bura. Yəni bunu aşağıda da sizə sübut edin. Baxın. Çöldəki ramkanın üstündə sınıb. Bax, bu ramkanın üstündə sınıb. İçəridəki ramkanın da üstündə sınıb. Ondan içəridəki ramkanın da üstündə sınıb. Ondan içəridəki ramkanın da üstündə sınıb. Amma bax, ən içəridəki ramkanın üstündə sınmayıb. Cəmi bir ramkanın üstündə sınmayıb. Ona görə cavab 1. İndi buna da baxıram ki, lap aydın olsun sizə. Fikir verin. Çöldəki ramkanın üstündə həmin qara xətt sınmayıb. Bu 1. Sonra içəridəkində sınıb. Bunda da sınıb. Bunda da sınıb. Ən içəridəkində də sınıb. Ona görə bunun da altında yazıblar 1. Çünki bir ramkanın üstündə sınmayıb. Və sonuncuya baxırıq. Baxın, ən çöldəki ramkanın üstündə sınıb. İçəridəki ramkanın üstündə sınıb. Bax, bu ramkanın üstündə sınmayıb. Onda bu 1. Bu ramkanın da üstündə sınmayıb. Onda bu 2. Bu ramkanın da üstündə sınmayıb. Bu da 3. Cavab olacaq D variantı. 79'a baxırıq. Bu sualla bağlı başqa bir sual tipi yaradıb sınağımıza daxil edəcəm yoldaşlar. İyulun 16'sı imtahana gedən tələbələrimiz özlərini 5 iyul onlayn platformamızda sınaya biləcəklər. 5 iyul imtahana qeydiyyata düşən tələbələrimiz isə 7 gün öncə, yəni iyul ayının deyəsən 27-sinə mi düşür? Özlərini sınaya biləcəklər. Sınaq imtahanları elan olunacaq. 79-cu sual bağlarla əlaqələndirilmiş fiqurdur. Üstünə xəttlərini yazırıq. K-dan 3 xətt çıxır. L-dən 1 xətt çıxır. N-dən 2 xətt çıxır. M-dən 4 xətt çıxır. T-dən də 2 xətt çıxır. Sağa keçəndə görürəm ki, L-in 1 xətti var. Yazıram bura L. M-in 4 xətti var. Tez bura yazıram M. K-nın 3 xətti var. Tez bura yazıram K. Ki verin Y-in K olduğunu tapdım. Y-in K olduğu da cəmi bir dənə variant var. Cavab A variantı. Gördüyünüz kimi deməzdim ki, qəbuldakı suallar hamısı çətin olur və siz rahatlıqla imtahanda kifayət qədər sualı çox tez və sürətli şəkildə yaza bilərsiniz. İndi isə məşhur sual, komplektlər sualı. Bu sualı may imtahanı ayın 3'ü təşkil edilmişdi. Mən isə ayın 2'si axşam saat 6'da sualı paylaşmışdım ki, imtahana gedənlər bu suala diqqətlə baxsın, düşə bilər. Bu sual təzə sual deyil. Bu sual yüksəliş müsabiqəsinin 2 il öncəki imtahanlarında da olub. Bu sual dəfələrlə müxtəlif imtahan periodlarında müzakirə etmişik tələbələrimizlə. Lakin faktiki olaraq sualın yenidən aktuallaşması və gündəmə qayıtması sualı biraz daha dəyərli edir. Deyir ki, yuxarıda bir ardıcıllıq, aşağıda isə ikinci ardıcıllıq var. Xassələrini ardıcıllıq deməyək, komplektlər var deyir. Ardıcıllıq kimi baxmayın. Sadəcə eyni məntiqə əsaslanan naxışlar var, aşağıda da eynən. Deyir, bu verdiyimiz hansına aiddir? Yoldaşlar, həlli əslində çox sadədir. Diqqətlə baxın. Burada 7 dənə 5 bucaqlı var və 7 dənə qara rəngli romb var. Burada 4 dənə 5 bucaqlı var. Ona görə 4 dənə qara rəngli romb var. Sonra 2 dənə 5 bucaqlı var. 2 dənə qara rəngli romb var. Deməli, birinci komplektin içində 5 bucaqlılar, 5 bucaqlı. Sayı göstərilib nə ilə? Qara romb ilə. Qara romb. Bəs bu digər fiqur var ha, bu bayrağa oxşayan fiqur. Onların sayı nə ilə göstərilib? Boz romb ilə. Ki verin, 2 dənədir, 2 dənə boz romb var. 5 dənədir, 5 dənə boz romb var. Deməli, bayrağa oxşayan fiqurun da sayı boz rəngdə rombla göstərilir. Aşağıdakı komplekt isə bunun əksidir. Fikir verin,
Beş bucaqlılar 6 dənədir. 6 dənə boz var. Deməli, 5 bucaqlılar bozla göstərilib. Bayrağa oxşayanlar da, yazıram, bayrağa oxşayanlar da ki verin 1, 2, 3. 3 dənə qara ilə göstərilir. Qara ilə göstərilir. İndi görək aşağıda hansı xassəyə uyğundur? Fikir verin. 4 dənə bayraq var və 4 dənə qara romb var. Bayraqların qara rombla göstərilməsi hansına aid idi? İkinciyə ki verin, bayraqlar qara rombla göstərilir. Deməli, bax bu fiqur ikinci komplektimizə daha uyğundur. Cavab B variantı. Bununla bağlı YouTube'da ayrıca izahım da var və irəliləyən günlərdə də daha yeni buna aid suallar paylaşacağım sizlərlə. Növbəti sualı keçirəm. 81-ci sual. Sualda A və A-nın cəmi, yəni 2A bərabərdir B-yə. A və C-nin cəmi isə bərabərdir 2B-yə. Və A vur A-da, yəni A-nın kvadratı da yenə bərabərdir B-yə. Yoldaşlar, biz B-nin yerinə 2A qoya bilərik burada. Olacaq A-nın kvadratı bərabərdir 2A. A-lar ixtisar gedəcək, A bərabər olacaq 2-yə. Əgər A 2-dirsə, A-nın yerinə 2 qoysaq, 2 vur 2, B də bərabər olacaq 4-ə. Düzdür? Və A-nın yerinə 2 qoysaq, 2 üstə gəl C bərabərdir 2 vur 4, yəni 8-ə. C də bərabər olacaq 6-ya. B 4-dür. 4-ü nəyə vuranda 28 edir? 7-yə. D də bərabərdir 7-yə. Və A-nın Y-yə hasili də 3C-dir. A 2-dir. Yəni 2-ni vurublar Y-yə. Alınıb 3C. C neçədir? 6. 3 vur 6, 18. Deməli, Y də bərabərdir 9. Bizdən də Y ilə D-nin cəmini istəyir. Onların da cəmi 9 və 7. Edir 16. Növbəti suala keçirik. 82-ci suala. Şəkillər bölməsini əhatə edən kifayət qədər maraqlı bir sadə, həmişə gördüyümüz sual tiplərindən biridir. Fikir verin, qara hissə ağ hissə ilə üst-üstə düşüb qara olub. Baxın, qara ağla üst-üstə düşüb qara olub. Yenə ağla qara üst-üstə düşüb qara olub. Qara ilə qara ağ verib. Qara ilə qara ağ verib. Və ağla ağ da qara verib. Ağla ağ da qara verib. Şimdi bunu aşağıda tətbiq edirsiniz. Qara ilə ağ qara olmalıdır. Ağla qara qara olmalıdır. Qara ilə ağ o da qara olmalıdır. Elə yuxarıda hamısı qaradsa cavab olur A variantı. Hamımızın çox rahat işləyə bildiyi sual tiplərindən biridir. Şəkildə neçə 3 bucaq var? 83-cü sual. Nömrələyirsiniz yoldaşlar. Bax, bura yazıram 1. Bura yazıram 2. Bura yazıram 3. Bura yazıram 4. 5, 6, 7, 8 və 9. Hə? İndi bunlardan hansıları 3 bucaqdır? Bax, 2 3 bucaqdır. 1-də 3 bucaqdır. Sonra 9-da 3 bucaqdır. 7-də 3 bucaqdır. Və 6-da 3 bucaqdır. O birlər 3 bucaq deyil. Sonra belə baxa bilərik. Məsələn, 1 ilə 4-də 3 bucaqdır. Sonra 7, bu 2-dir də. Deməli, 2, 3 və 9-da 3 bucaqdır. 2, 3 və 9. O da böyük bir 3 bucaqdır. Sonra 7, 8, 6-da bir 3 bucaqdır. 7, 8, 6. Sonra başqa baxıram. 1, 4, 5, 6. 1, 4, 5, 6. Bu da 3 bucaqdır. Daha sonra daha böyük 3 bucaqlar axtarmaq lazımdır. Baxın. Amma belə bir 3 bucaq. Burada da biri var. Bunu görməmişəm. Buna da 10 desəm. 10-uncu. Bu da 3 bucaqdır. 10.
Onda belə çıxır ki, 7, 8, 10 da bir üçbucaqdır. 7, 8, 10 da bir üçbucaqdır. Və bax, belə bir böyük bir üçbucaq da var burada. 3, 7, 9, 8 və 10. Neçədən oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Birini görməmişik, onu da tapmaq lazımdır. Tapaq. Deməli, 7, 8, 6-nı yazdım. 7, 8, 10-u yazdım. Bir də 8, 9, 10. Bax, bu da bir üçbucaqdır. Baxmayın, balaca sualdır. Amma məncə kifayət qədər çətin sualdır. 8, 9 və 10 da bir üçbucaqdır. 13 dənə tapdım. Cavab B variantı. Cavablarda 14 olsaydı şübhələnərdim, sözün açığı biraz da davam edərdim, amma yoxdur, ona görə uzatmıram. 84-cü sual qeyri-aşkar operatordur. 8-i vurub 5-ə 40, çıxıb 15, 25. 9-u vurub 5-ə 45, çıxıb 18, 27. 20-ni vurub 5-ə 100, çıxıb 80, eləyib 20. İrəlidə çox qəşəng suallar mövcuddur. Səbirlə izləməyinizi rica edirəm. Keçirik növbəti suala. 85-ci sual. Sahə perimetr bölməsini əhatə edir. Bildiyiniz həndəsədir. Deməli, yoldaşlar, deyir, dairənin sahəsinin pi-d kvadrat bölü 4 düsturla hesablandığını bilərək. Neynirəm ki, pi-d kvadrat bölü 4'ü pi r də var da, pi r kvadratı düsturu da var dairənin. Bunu yazmamaqları məncə yanıltmaq məqsədi ilə ola bilər. Bizdən nə istəyir? Rənglənmiş hissənin sahəsini. Biz dairənin ümumi sahəsini tapmaq üçün pi-ni də veribmi bizə? Yox. Onda pi-ni olduğu kimi saxlayırıq. Vururuq radiusa. Əgər bu bütöv bir dairə olsaydı, onun radiusu bax bu olacaqdı. 6. Onda vururam 6'nın kvadratını edir 36. Ümumi dairənin sahəsi 36 pi olsa da, burada dairənin 4'də biri daxı. Ona görə onu bölürəm 4'ə. Qalır nə? 9 pi. Amma mən həmin o 9 pi'dən bu üçbucağın sahəsini çıxmalıyam ki, rəngli hissənin sahəsi qalsın. Üçbucağın da sahəsini tapmaq üçün katetlərini bir-birinə vurub 2'yə bölürlər. 6 vur 6, 36, yarısı 18. Deməli, 9 pi'dən 18'i çıxsaq, doğru cavabı almış olacağıq. 86-cı suala keçid edirəm. Deməli, fikir verirsiniz. Belədir. Xət, sonra mərkəzə doğru gəlib, sonra belə. Fikir verirsiniz, sanki 45 dərəcə dönür. Baxır, bax, saat istiqamətində burada 5'ə, sonra 6'ya, sonra 7'yə sanki. Və düzdür, tam doğru deyil 5, 6. Çünki 1 saat hərəkət edir deməyimiz düz deyil. 45 dərəcədir də, sanki saat yarım hərəkət edir. Və ona görə növbəti halda olacaq bu formatda. Amma fikir versiniz, qara xət həmişə aşağı tərəfə yaxındır, sol tərəfə yaxındır. Ona görə olacaq, bax burada. Cavab deyil. 87-ci suala baxırıq. Hansı variantda ifadəni nöqtələrin yerinə doldurduqda mətn məntiqi cəhətdən doğru tamamlanacaq? Baxaq. Peşə etikası dövlət qulluqçusunun davranış normalarını müəyyən edir. Bu normalara əməl olunmaması iş yerində münasibətlərin səmimliyini azaldır. Yoldaşlar, dövlət qulluqçusunun davranış normalarını müəyyən edən peşə etikası var. Və bu normalara əməl olunmayanda, olunmamağı halda nə baş verir? İş yerində münasibətlərin səmimiliyi azalır. Bu, dövlətə maraqlı deyil. Yəni, səmimlik azalsa da dövlətin işi getməlidir, düz deyil. Karyera yüksəlişinə mane olur. İş vaxtının səmərəli istifadəsini məhdudlaşdırır. Əslində, hər variantda kiçik doğruluq payı var, həqiqət payı var. Amma fikir verin, intizam tədbirlərinin görülməsinə səbəb olan haldır. Bəli, əgər dövlət qulluqçusu peşə etikasının normalarına cavab vermirsə, əməl etmirsə, ona qarşı intizam tədbiri görülür. Digər detallar sanki yan faktordur, yəni ikinci
simptomlardır da belə deyək. Birinci intizam tədbiri görülür. Bəli, əslində biraz iş vaxtının səmərəli siz buradakı normalar var ha. Biz o normaların necə pozulduğunu bilmirik ki, biz deyək iş vaxtının istifadəsinə, səmərəli istifadəsinə məhdudluq yaradır. Bəlkə karyerası kifayət qədər gözəldir, amma müəyyən digər normaları pozur. Qısacası, digər variantların hər birində ehtimallı 50-50-yə digər predmetlər olsa da D 100% doğrudur. Çünki hamı bilir ki, peşə etikası normalarını pozmaq intizam tədbirləri ilə nəticələnə bilər. 88-ci sual kifayət qədər sadə bir sualdır. Ardıcıllıq sualdır. Fikir verin. 3 gəlib, 6 gəlib, 12 gəlib. İstəyir lap üstünə də yazım. 3, 6, 12. İndi də gəlməlidir 24. Çünki 2-yə vura-vura artırıb cavab eləyir 46. Digərində də 1 gəlir, 2 gəlir, 4 gəlir, sonra da 8 gəlir. Cavab eləyir 18. Elə dərhal aşağısında ikinci ardıcıllıq var və bu da sətir sütun ardıcıllığıdır. Baxın, 3-ə bölüb 1 gəlib. Yenə 3-ə bölüb 1 gəlib. Yenə 3-ə bölüb. Burada isə 1 gəlib, sonra 3-ə bölüb. Yenə 1 gəlib, sonra 3-ə bölüb. Yenə 1 gəlib. Burada fikir verin. 2 gəlib, 2-yə bölüb. 2 gəlib, yenə 2-yə bölüb. Yenə 2 gəlib. Fikir verin yoldaşlar. Birinci çarpaz dəyişibsə, ikinci də çarpaz dəyişməlidir. Üstə gəl 2 keçməlidir sağa. Böl 2 keçməlidir sola. Görək hansı cavab variantı doğru. Bax. Bölüb 2-yə üstünə 2 gəlib. Bölüb 2-yə üstünə 2 gəlib. Axırda 2-yə bölməyib. Görün necə aldadıcı variant verir. Ona görə A doğru deyil. Burada 2'ye bölme değil. Burada da 2'ye bölme değil. Burada ise bakın 2'ye bölüp 2 gelip 2'ye bölüp 2 gelip ve 2'ye bölüp. Cevap D variantı. Yoldaşlar təxminən bir 10-12 dənə sualımız qalıb. Onları da izah edeyim. Diqqətlə baxın. İndi isə baxırsınız 90-cı suala. Bu sual tələbələri əslində çox çaşdırır və artıq 3 imtahan da ard-arda düşür. Və tələbələr düşünür ki, bu yazılmayası sualdır. Məncə bu izahı dinləsəz, hamı bu sualı imtahanda düz yazacaq. Ümumiyyətlə, dərslərimizdə də bu məqama toxunuruq. Yəni, bu sual tipi dərsliyimizdə də mövcud olacaq. Siz buna aid suallar işləyəcəksiniz. Lakin, indi də bir üstündən keçək. Yoldaşlar deyir ki, kişi, qadın və uşaqlardan ibarət turistlər 7 bərabər qrupa bölündülər. Üzrüstən bərabər yazmıyor. 7 qrupa bölündülər. Qrupların tərkibi haqqında aşağıdakılar məlumdur. Hər bir qrupdakı qadınların sayı digər qruplardakı uşaqların sayıları cəminə bərabərdir. Hər bir qrupdakı uşaqların sayı isə digər qruplardakı kişilərin cəminə bərabərdir. Və bütün insanların sayının 170-dən az və cüt ədəd olduğunu bilirik. Qrupda bir neçə insan var. Yoldaşlar, bax, 7 qrup deyil. Hər hansısa bir qrupdakı qadınların sayını götürürəm Q. Kişilərin sayını götürürəm K. Uşaqların da sayını götürürəm U. Birinci cümləni həll edirəm. Deyir ki, hər bir qrupdakı qadınların sayı digər qrupdakı uşaqların sayına. Yazıram. Q bərabərdir. Söhbət bir qrupun qadınlarından gedir. Bərabərdir. Digər qrupların, 7 qrupun birincisinin qadınları digər qrupun uşaqlarının sayına bərabərdirsə, deməli söhbət 6 qrupdan gedir. Yazıram 6 uşaq. Aşağıda da deyir ki, hər bir qrupdakı uşağın sayı, yəni U, bərabərdir digər qruplardakı kişilərin cəminə, yəni 6K. Yoldaşlar, bəs turistlərin sayı indi nə qədər olacaq? Baxın, biz turistlərin sayını kişi, üstə gəl qadın, üstə gəl uşaq bərabər etməliyik, hətta kiçik etməliyik. Kiçikdir. Nədən? 170-dən. Düzdür. Biz qadınların yerinə qoya bilərik 6 uşaq. Yazıram. 6 uşaq. Üstə gəl kişi, üstə gəl uşaqların da yerinə qoya bilərik 6 kişi. Yoldaşlar, burada da uşaqların yerinə 6 kişi qoymaq olar da, onda olacaq 36.
kişi. Kısacası daha açıklayıcı şekilde yazın. 36 kişi üste gel kişi üste gel 6 kişi. Bunların cəmi neyinir? 42, 43. 43 kişi 43 kişi kiçikdir 170'dən. İndi K hansı qiymətləri ala bilər? K 1 ala bilər məsələn və turist qrupunda ola bilər 43 insan. K 2 qiyməti ala bilər, turist qrupunda olar 86 insan. K 3 qiymətini alar, turist qrupunda olar 129 insan. Və K 4 qiymətini alar, o zaman qrupda olar 172 insan. 172 170-dən kiçik deyil axı. Ona görə artıq K-ya 4 qiyməti vermirəm. İndi bu 3 qiymətdən hansı doğru olacaq? Məndən soruşdu ki, cüt ədədi seç. Onda cavab olacaq 86. Kiverin imtahanın ən çətin sualı sizin üçün çox sadə bir formatda izah olunur. Bunu bir başqa nümunə üzərindən də izah etsəm, baxın, desəm sizə ki, məsələn, kişi, qadın və uşaqlardan ibarət turistlər qrupu, turistlər 8 qrupa bölündülər desəm, məsələn. Nə edəcəksiniz? Yazacaqsınız Q, K və U. Sonra deyir, hər qrupdakı qadınlar digər kişilər, digər uşaqların sayına bərabərdir. Yazacaqsınız, qadınlar bərabərdir. 7 uşaq, çünki 8 qrup daxil. Digər qruplar 7 qrup edir. Sonra hər qrupdakı uşaqların sayı da bərabərdir digər qruplardakı nəyin sayına? Kişilərin sayına. O da olacaq 7K. Və hesablayanda bunu, toplayanda hamısını, qadının yerinə yazacaqsınız 49K. Onun yerinə 7K qoyanda bu edir 49K. Üstə gəl 7K və üstə gəl K. Bu da eləyir 57K, düzdür? Yazacaqsınız 57K kiçikdir. Məsələn, təzdən 170. İndi burada nə versə də 200 versə 200. Sonra K-ya 1, 2, 3 qiymətlər verib, cüt ədəd istəyirsə cütü, tək istəyirsə təki götürəcəksiniz. Bununla bağlı kifayət qədər müzakirəmiz olacaq. Narahat olmayın. Keçirik növbəti suala. Tərəzi bölməsini əhatə edən bir sualdır. Gəlin tərəf-tərəfi toplayaq, görək nə olacaq. Baxın, kvadrat, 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 üçbucaq, dairə, dairə, bərabərdir. Üçbucaq, üçbucaq, dairə, kvadrat və kvadrat. 2 kvadrat, 2 kvadrat apardı. Üçbucağın biri birini apardı, dairənin də biri birini apardı. Qaldı bir dənə kvadrat, bir dənə dairə, bərabərdir bir dənə üçbucaq. Ən aşağıda kvadratı saxlasa, üçbucağın da yerinə bir kvadrat, bir dairə qoysaq, onsuz da cavab çıxır, D variantı. Davam edirəm yoldaşlar. Mətn təhlilinə aid bir sualdır. Yox, üzr istəyirəm. Analogiyalar, anaqramlar bölməsinə aiddir. Təmkin, yəni səbir, təmkin eyni anlama gələ bilər və kinayə, yəni ironiya. 93 fikrimcə çox rahat sualdır. Dərslərimizdə tələbələrimiz bu sualı görüblər. Deyir, Vidadi, Əli, Bəhram, Səbuhi müxtəlif ixtisaslarda oxuyurlar. İqtisadiyyatda oxuyurlar, kimyada oxuyurlar, fizikada oxuyurlar və riyaziyyatda oxuyurlar. Onlardan ikisi 3-cü kurs tələbəsidir, biri 4, biri də 2. Kimya ixtisası üzrə təhsil alan 3-cü kursda deyil. Bunu hələ qeyd edə bilmirəm. 2-ci kursda oxuyan nə fizika, nə də kimya ixtisası üzrə təhsil alır, onu da bilmirəm. Səbuhi iqtisadiyyat ixtisası üzrə təhsil almır. Səbuhi iqtisadiyyat üzrə təhsil almır. Bəhram 3-cü kursda oxumur. Baxın, Bəhram 3-cü kursda oxumursa, Bəhramın qabağına 3 yazıram və üstündən xət çəkirəm. Yəni 3-cü kursda oxumur. Aşağıdan da qeyd edə bilərəm. Bəhram 3-cü kursda oxumur. Yuxarıda yazmışdı ki, kimya ixtisası üzrə təhsil alan 3-cü kursda deyil. Qoy bu hələ qalsın. Deyir, Vidadi və 3-cü kursda oxuyanlar
Riyaziyyat ixtisası üzrə təhsil almır. Kim? Vidadi və 3-cü kursda oxuyanlar. Deməli, Vidadi də 3-cü kursda oxumur. Ki verdiniz? Vidadi də, Bəhram da 3-cü kursda oxumur. Bəs bu 3-cü kursda oxuyan 2 nəfər kim olacaq? Biri Səbuhi, biri də kim? Əli. Bunlar 3-cü kurs tələbəsi oldu. Vidadi riyaziyyat üzrə təhsil almır, minus qoyduq. Yuxarıda deyir ki, Bəhram 3-cü kursda oxumur, bunu da bildik. Sonra deyir, kimya ixtisası üzrə təhsil alan 3-cü kursda deyil. 3-cü kursda olanlar kimya üzrə təhsil almır deməli. Baxın, bunda minuslarını qoyduq. 2-ci kursda oxuyan nə fizika, nə də kimya ixtisasları üzrə təhsil alır. Onu hələ bilmirik. Səbuhi iqtisadiyyat ixtisası üzrə təhsil almır. Onu da yazdıq. Burada qeyd edib Vidadi və 3-cü kursda oxuyanlar riyaziyyat ixtisası üzrə təhsil almır. 3-cü kursda oxuyanlar artıq bəllidir axı. Deməli, onlar riyaziyyat üzrə təhsil almır. Onda Bəhram riyaziyyat üzrə təhsil alır, belə çıxır. Kimyada çıxdı ki, kimdir? Vidadi. Məncə artıq kifayətdir. Deyir, Əli və Bəhram hansı ixtisaslar üzrə və neçənci kursda oxuyurlar? Əli 3-cü kurs tələbəsidir. Əliyə burada 4 yazıb, getdi. Sonra Əliyə burada 2 yazıb, getdi. Bəhramda riyaziyyat üzrə oxuyur, gördüyünüz kimi. Burada Bəhrama kimya yazıb, getdi. Burada da iqtisadiyyat yazıb, getdi. Cavab qaldı D variantı. Orta səviyyəli bir mətn təhlili sualı idi. Bir dənəsi də var, dərhal bundan sonra, bu daha rahat. Sonra Kakuro var, hissələrin birləşməsi var, neft sual var. Axırda da sizi şedevr bir sual gözləyir. Bu sualı məndən dinləməyən imtihanda məncə %90% yaza bilməyəcək. Amma qulaq asan %100 yazacaq. Ona görə səbirli olun. Axırda izah edəcəm. Burada deyir ki, A, B, C, D və YF adlı avtomobillər var. Onlardan 3-ü qara, ikisi qırmızı, biri isə ağ rəngdədir. Bir A'nın avtomobili qaradır. Yazıram A, B, C, D, Y və F avtomobilləri. Və qeyd edirəm ki, A'nın avtomobili qaradır. Sonra şərtdə yazıb ki, B'nin də avtomobili qaradırsa, onda B də qaradır. Və yuxarıda qeyd edib ki, B və C'nin avtomobilləri eyni rəngdədir. Onda C də qaradır. Yoldaşlar fikir verin, qaralar qutardı. Qaldı 2 qırmızı. Bir dənə daha. Deyir, F-in və Y-nin avtomobilləri müxtəlif rənglərdədir. Onda biri qaradır, biri ağ. Düzdür? Y və F-in avtomobilləri biri qara, biri ağdırsa, onda yerdə hansı rəng qalır? Bir dənə qara qalır da. Üzr istəyirəm, bir dənə qırmızı qalır da. Üzr istəyirəm, mən buna qara dedim, səhv dedim. Qırmızıdır bu. Yazım qır. Buna da yazım ağ. Deyir ki, Y və F ayrı rənglərdədir. Y və F ayrı rənglərdədirsə, deməli biri qırmızıdır, biri ağ. O zaman yerdə cəmi bir dənə qırmızı avtomobil qalır, o da D-dir. Mənə sual verir ki, hansı doğrudur? D-nin avtomobili qırmızıdır. Yoldaşlar, bu neft sualı 2024-cü ildə məşhurlaşıb, ilk dəfə o vaxt düşüb, o vaxtdan bu yana 3 aydan bir, 4 aydan bir salırlar və yoldaşlar, bu belə deyək, sualın çox rahat bir həlli var. Biz buna qrafiklər bölməsində baxırıq. Hələ düzdür, qrafiklər bölməsini qruplarımızda tədris etməmişik, amma növbəti dərslərin birində tədris edəcəyik və onlar nəinki neft sualını, hətta digər məşhur tiplərin hamısını görəcəklər. Deyir ki, neftin orta qiyməti 60 dollardır. Və əgər orta qiymət artsa 10 dollar, onda deyir Azərbaycanın neft fondunun pulu, yəni 51,7 milyard dollar artacaq deyir 0,7 milyard. Əgər 10 dollar azalsa neftin qiyməti, o zaman 0,7 milyard azalacaq. Bunu necə başa düşürsünüz? Bax, bu dəqiqə Azərbaycan nefti 60 dollara satılır deyək ki. Və Azərbaycanın 51,7 milyard pulu var. 70 dollara satılsa, bu pulun üstünə 0,7 də gələcək. Olacaq 52,4. Amma 50 dollara satılsa, buradan 0,7 çıxılacaq. Qalacaq 51. Məntiqi budur.
İndi mən burada neçə dollara satıldığını təxmin etməliyəm. Yəni özümdən hesablamalıyam. Burada mənə verilib ki, Azərbaycan neftinin 6'da biri 50 dollara satılır, 3'də biri 80 dollara, 2'də biri 90 dollara. Mən orta qiyməti tapmalıyam. X-da qoya bilərsiniz yerinə, elə 6'da 1'ə, 3'də 1'ə və 2'də 1'ə bölünən ədəddə götürə bilərsiniz. Mən götürürəm 6 barel neft. 6'nın 6'da biri elə 1 barel eləyir axı. 1 bareli satıblar 50 dollara deyək. Üstə gəl. 3'də biri. 6'nın 3'də biri eləyir 2 barel. 2 bareli də satıblar 80 dollara belə deyək. Və 2'də biri. 6 barelin 2'də biri də eləyir 3 barel. Onu da satıblar 90 dollara. Mən orta qiymət tapmaq üçün barelin sayına bölməliyəm. Deməli 270, bu da 50. Neçə eləyir? 320. Üstünə də 160 gələndə 480. Bəs 480'ı 6'ya böləndə nə edir? 80 dollar. 80 dollar. Deməli Azərbaycan nefti, yoldaşlar, 60 dollara satılırdı. 51,7 milyard pulumuz var idi. İndi 80 dollara satılır. Yəni 20 dollar artıq satılır, artıq qiymətə. Əgər 70'ə satılsaydı, bu qiymət 0,7 artacaqdı, olacaqdı 52,4. 80'da da satılanda bir dənə də 0,7 artır. Olur 53,1. Deməli Azərbaycanın bu dəqiqə pulu 53,1 milyar dollar. Bizə də deyir cavabı yuvarlaqlaşdırın, onda cavabı götürəcəyik 53. Bax belə. Bu sualın YouTube'da ayrıcı izahı da var. Yazın. Süleymanlı Vüqar neft sualı çıxacaq rastınıza. Keçirəm Kakuro sualına. Möhtəşəm bir sualdır. Sizə sadə bir ipucu vermişəm. Demişəm ki, Kakuronun sütunundakı ədədlərin cəmi sətirdəkilərin cəminə bərabərdir. Baxın 15 üstə gəl 18, 31. Üstünə də 3 gələndə 34, üstünə də 13 gələndə 47. Düzdür? Düz topladım. Deməli 3, 13, 16. Üstünə də 18 gələndə 34. Üstünə də 15 gələndə 49. Deyəsən ilk dəfə səhv demişdim. Hatırlamadım. Deməli 16, 34, 49. Aha. İndi dikine olanlara baxıram. 17, 23 eləyir 40. Üstünə də 3 gələndə 43. Deməli 6 çatışmır. Onun 6 olduğunu tapdıq. Ne başlayırıq? 3'ü parçalayırıq necə? 1 və 2 kimi. Buraya yazırıq 1, buraya yazırıq 2. Səhv çıxsa yerini dəyişərəm. Burada yazıram 1, burada 2 düşürdü. Onu da düzdür ki, cəmləri 3 eləsin. Yoldaşlar, indi 17'ye baxın. 17 nəyin cəmidir? 9 ilə 8'in. Yazdım 9 ilə 8. 15'dən də 8 çıxanda elədi 7. 23 nəyin cəmidir? 9'un, 8'in və 6'nın. 2 verdiniz, burada düz gəlmədi. 7 yazmışam. Ona görə buranı silirəm. Yenə xatırladıram sizə 23 nəyin cəmidir? 9'un, 8'in və 6'nın. Düzdür? Ona görə bura 6 yazıram. 15'dən 6 çıxıram, qalır 9, yazıram bura. 17'dən 9 çıxıram, qalır 8, yazıram bura. 23 də 9'un, 8'in və 6'nın cəmidir. 8'in qabağına 8 olmaz. Yazıram 9, bura yazıram 8. Burada cəmlər eləyir 17. Üstünə 1 də gəlirəm 18. 2 ilə 1'in cəmi 3. Üstünə də 3 gələndə 6. 2, 3 və 8'in cəmi də 13 eləyirmi? Bəli. Fokus sözünün F, O, K, U və S-nın cəmini tapacaqsınız və cavabınız hazırdır. Məncə mən sizə Kakuronu elə izah etmişəm ki, siz bunu çox rahat həll edə bilərdiniz. 97. Birləşdirəndə fiqurlara dairə əmələ gəlsin. 1'i qoysam 2'nin altına. 7'ni qoysam bura. 4'ü qoysam içəri. Bu 5'i də qoysam ora. 3 və 6 artıq qaldı. Yerdə qalanlar birləşdi, dairə əmələ gətirdi. Cavab 3 ilə 6. Son 3 sualımızdır.
Birinci istəyirəm 100-cü sualı izah edeyim. A vur B bərabərdir A-nın kubu. A vur C 8. A plus B 20. Yoldaşlar, elə buradan A-nı ixtisar edeyim. Qalsın B bərabərdir A kvadrat. Yerinə qoyun. A plus A kvadrat bərabərdir 20. Hamı bilir ki, kvadratı ilə özünün cəmi 20 verən ədəd 4'dür. 4 üstə gəl 16, 20 verir. A 4 isə qoy yerinə. 4'ü nəyə vuranda 8 edir? 2'yə. C2. Farklı gedir. Və indi isə izah edirəm 98-ci sualı. Məhsulun 40% mənfəətlə satışından 28 manat əldə edilir. Həmin məhsulu 40% zərərlə satışından neçə manat əldə edilir? Yoldaşlar, məhsulun maya dəyərini götürək 100%. Mayasını. 40% mənfəətlə. Üstünə gəlməliyəm də, mənfəətdir, xeyrimdir. Olacaq 140%. 140%'ə satılan məhsul 28 manatdırsa. 40% zərərlə satılanda da 100'dən 40'ı çıxacaq. Eləyəcək 60. 60'a x. Buradan x bərabərdir. 60 vur. 28 böl 140. Və o da bərabərdir. Neçəyə? 140 ilə bu ixtisar gedir. Əvvəla 0 ilə bu 0 gedir. Bu da 2. Cavab 12. Cavab 12 manat. Və nəhayət videomuzun sonuncu sualı. Yoldaşlar, bu sual Dövlət İmtahan Mərkəzinin köhnə, qocaman suallarından biridir. Və sualın hal-hazırda gördüyünüz sualın eynisi mənim ikinci hissə test toplumunda da mövcud. Bu sual illərdir dövlət qulluğu imtahanlarında istifadə edilməyib. Yaradıcı bir sualdır. Bir oyun deyil, bir sual tipi deyil. Yəni bir mövzuya aid deyil. Sadəcə əvvəllər olur, 10 illər öncə istifadə olunmuş bu sual gəlib yenidən imtahanlarımıza düşür. Burada sizə deyir ki, 7 üçbucağı fırlatmamaq şərti ilə verilmiş şəkildəki formada elə yığın ki, qonşu üçbucaqların ortaq təpələri eyni ədəd olsun. Bu nə deməkdir? Bu üçbucaqları görürsünüz də, təpə qiymətləri verilir. Məsələn, bax, bunu götürsəniz, 3, 2 və 1'i bura düzsəniz, 3, 2 və 1'i bura düzsəniz, onda belə çıxır ki, bura 1'dirsə, burada 1 olmalıdır, burada 1 olmalıdır, burada və burada. Yoldaşlar, bəlkə bu üçbucağın yeri ora deyil, buradır və yaxud buradır, düz deyil. Bunu sizin təyin etməyiniz biraz çətin məsələdir. Ona görə sizə gözəl bir həll yolu təklif edirəm. Həll yolumuz bundan ibarətdir. Siz üçbucaqların içinə x, y və z düzürsünüz. Baxın, yazıram. X, y və z. Bura x-dirsə, burada x-dir. Bura z-dirsə, burada z-dir, burada z-dir, burada z-dir, burada z-dir. X-dan z varsa, bura y-dir. Onda burada y-dir, burada y-dir, burada y-dir. Z və y varsa, bura x-dir, onda burada x-dir, burada x-dir. Burada qaldı z, onda burada z-dir, burada da qaldı x. Z ilə x var, burada qaldı y. Bura y-dirsə, burada y-dir, burada təbii ki, qaldı x. Fikir verin. Mənim üçbucaqlarımdan ikisi bir-biri eynidir. Fikir verin. Y, x və z. Y, x və z. Yuxarıdakı üçbucaqlardan da ikisi bir-biri eynidir. Baxın, bununla bu. Belə çıxır ki, x, y və z-i çözdünüz. X 2'dir. Yuxarıda y-dir. Y 1'dir. Heç misal əldə etməyə ehtiyac yoxdur. Yəni, onları bura yerinə qoymaya ehtiyac yoxdur. Z də 3'dür. Və sizdən S və FT ardıcıllığını istəyir. S və FT. Yoldaşlar, S. Görün, hardadır? S yuxarı təpədədir.
Və orada x-in qiymətidir. X 2-dir. V buradadır. Y-in qiymətidir. 1. F buradadır. X-in qiymətidir. Yenə 2. T də bax aşağıdadır. Z-in qiymətidir. O da 3. Cavabımız olur 21, 23. Bax belə. Bütün yeni sual tiplərini və imtahanlara düşmüş, düşə biləcək, düşmə ehtimalı olan sual tiplərini kanalımızda gördüyünüz kimi bunu da ayrıca görəcəksiniz, yerləşdiriləcək və inşallah imtahanda təkrar düşəndə uğurla yaza bilərsiniz. Bütün sualları bitirdim. Bu qədər.